yurdum yuvam. Göranboy rayonunun Todan kəndindəyik. Kənd rayon mərkəzindən hardası 70-75 kilometr aralda yerləşir. Kiçik bir kənddir. Bəkəmdə onun adını çoxlarınız eşitmisiniz. Lakin 1990-cı ilin əvvəllərində kəndin göstərdiyi mücadilə, sakinlərin qəhrəmanlığı haqqında bugün danışacaq. Yaşıllığa bürünən Todan kəndi yüksək dağlıq ərazidə yerləşir. Birinci Qarabağ savaşında ermənilərin əhatəsində olan kənd hər tərəfdən hücuma məruz qalmışdı. Mən xatırlayıram həmin günləri, bax elə bil ki, bax 90-cı ili, bax bu aylarda mən buradayım. Bax həmin kəndlərdir, bax Erkeşdi, Mənəşdi, Buzluqdi, o Şplintu dağdı. Bax o görürsün o təpədə bizim uşaqlar mühasirəyə düşdü. Mən hamısını elə bilir ki, bax indi canlı hadisələrin içindəyim. O zamanlar Todan kəndini xüsusi təyinatlı polis dəstələri qoruyurdu. Lakin onlarla yanaşı könüllülər və kənd sakinləri də mərdliklə döyüşürdü. Təxminən 1000 nəfərə yaxın sakini olan Todan kəndinin qəhrəman oğulları 1941-45-ci ildə savaşmışlar. 1990-cı ildə isə nəinki kişilər, kəndin qadınları da müharibədə iştirak etmişlər. Kəndin özü və ətrafı uğrunda 3 nəfər milli qəhrəman şəhid olmuş, 14 nəfər kənd sakini həlak olmuşdur. İlaç götürdüm, yoldaşımla beraber getdik. Getdik harda, meşələrə düşdüm, harda bunlar. Nə iş tutdu, mən də onu tutdum. Milli ordu nə iş görürdü, mən də onu görürdüm. Birinci Qarabağ savaşında Əsmər ananın həyat yoldaşı Məhəmməd kişi kənd cəmaatını ətrafına yığaraq özünü müdafiə dəstəsi qurmuşdu. Ulu öndərimiz bu xalqın atası Heydər Əliyev cənabları öz çıxışlarının birində dedi ki, mənə verilən məlumata görə 35 min ermənin əhatəsində bir Todan kəndi var. Orada cəmi 1000 nəfər əhali yaşayır. O kənd erməniyə təslim olmayıb. Todan kəndinin ərazisində o vaxtın xatirə olaraq hələ də toplar qalmaqdadır. 1990-cı il Qarabağ savaşında Todan kəndinin əhəmiyyəti ona görə böyük idi ki, kənd elə bir yüksəklikdə yerləşir ki, buradan baxanda Gəncə şəhəri ta ovcumuzun içindəki kimi görsənir. Və bu məntəqəni əldə etməklə Gəncə şəhərinə və Gəncədən o yana Kürə qədər olan bütün ərazilərə nəzarət etmək mümkün olurdu. Birinci Qarabağ savaşının ilk vaxtlarında Todanın əhəmiyyətini Gəncəbasar əhalisi yaxşı başa düşürdü. 1990-cı ildə Gəncənin ilk şəhidləri də buranı müdafiə etmək üçün gələnləridir. Bu kənddə vaxtı ilə savaşan qazilərimizin isə bir istəyi var. Xahiş edirəm, bu məsələni qaldırırız ki, bu kəndə qəhrəman kəndi versin, şəhərlərimizə qəhrəman adı versin. Oranın sakinləri, gənc nəsillərimiz yaşayanda bilsinlər ki, həqiqətən bu bizim diyarımız qəhrəmanlar diyarıdır. Todan sakinləri 2-ci Qarabağ savaşında da müxtəlif istiqamətlərdə ön cəbhədə könüllü olaraq vuruşublar. Göstərdiyi qəhrəmanlığa görə kəndin tezliklə abadlaşacağına və Gülüstana dönəcəyinə inanırıq.